Kış mövsümündə istifadə etdiyimiz qidalardan biri də turşulardır. Bu bir faktdır ki, turşular Azərbaycan mətbəxində geniş yer alıb. Turşular müxtəlif tərəvəzlərin, yəni turşu halında istifadəsi bizim iştahımıza, qış aylarında xüsusən də soyuq alğınlığı, yəni soyuq dəymə, immunitetimizin yüksəlməsində çox böyük rol vardır. Bir də iştahsız insanlar da iştahını açır. Duza qoymadı, sirkəyə qoymadı, qızqırma prosesi ilə həyata keçirilən turşulardır ki, ən öndə gedən tərəvəzlərdən biridir pomidordur. Pomidorun həm göy şəkildə doğramış duza qoyulmasından, həm qabığı soyulmuş və qabıqlı halda marinadlaşmasından və doğramış şəkildə xüsusi saladlar şəklində konserv olunmasından və bir də xüsusi tomat soslarının alınmasında istifadə olunur. Pomidor, onu deyə bilərik ki, növündən asılı olmayaraq konservləşdirmə zamanı xüsusi kasa yarpaqları meyvənin üzərindən ayrılmalıdır və 1-2 saat müddətində mütləqdir ki, suda saxlanılmalıdır. Sudan çıxarılandan sonra 1-2 dəqiqə müddətində mütləq şəkildə axar suyun altında yuyulmalıdır. Bundan sonra həmin o pomidordan istədiyimiz konservi hazırlaya bilərik. Turşu evdə şüşə qabda və əlverişli şəraitdə hazırlanarsa, sağlamlıq üçün son dərəcə faydalıdır. Sağlam insanlar onu həftənin 2 günü maksimum 1 ovuc içi qədər istifadə etsə yetərlidir. Turşular yüksək miqdarda natrium tərkibində var. Bu natriumun nə xüsusiyyətləri vardır? Mədə və bağırsaqlarda xüsusi genişlənməyə səbəb olur və bu uzun müddət artıq miqdarda turşu qəbulu mədə bağırsağın fəaliyyətini normadan, yəni ölçülərini normadan artmasına səbəb olur ki, bu da daha tez-tez acıma, davamlı olaraq yemək qəbulunu artmasına səbəb olur. Turşu xörəklə birlikdə yeyildikdə tərkibindəki sirkə sayəsində insulin ifrazını tarazlaşdıraraq qan şəkərini kontroldə saxlayır. Amma diabet və qan təzyiqi ilə yanaşı böyrək xəstəliyiniz varsa, turşu yemək sizin üçün risk yarada bilər. Buna görə istehlak miqdarına nəzarət etməlisiniz. Miqdarından artıq qəbulu gələcəkdə artıq çəki problemlərinə səbəb olur. İkinci mənfi cəhəti içərisində olan turşunun miqdarıdır ki, az miqdarda faydalıdır, amma artıq miqdarda asid qəbulu mədə turşuluğunun artmasına səbəb olur. Xüsusən də bu mədə turşuluğu artmış olan insanlarda mədə və 12 barmaq bağırsağın xora xəstəliyinə və hətta xərçəng xəstəliyinə qədər gətirib çıxara bilər. Arterial hipertoniyası olan xəstələrə xüsusən də turşulardan hətta imkan daxilində uzaq durmağı hər zaman tövsiyə edirik. Artıq miqdarda turşu qəbulu, artıq miqdarda duz qəbulu həm də kalsiumun orqanizm tərəfindən mənimsənilməsini əngəlləyir və hətta İrəli illərdə və uzun müddət turşu aşırı miqdarda qəbul edən xəstələrdə hətta sümük əriməsi dediyimiz osteoporoz kimi ağır bir ciddi xəstəliyə gətirib çıxarır. Turşuda istifadə olunan tərəvəzlərin hər biri ayrı-ayrılıqda antioksidantla zəngindir. Antioksidantlar sərbəst radikallarla reaksiyaya girir, hüceyrələrə zərər verməsinin qarşısını alır. Bilin ki, sarımsaq, çuğundur və kələm turşularında flavonoidlərin antioksidant tutumu yüksəkdir. Məsləhətdir ki, bir turşu növü yemək əvəzinə müxtəlif turşulardan istifadə edəsiniz. Kələmin özündə yaşıl yarpaqları mütləq şəkildə ayırmaq lazımdır. Özü nisbətən ağ şəffaf yarpaqları istifadə etmək lazımdır. O nisbətən özəyinin bərk hissə mütləq şəkildə yoxlanılmalıdır. Çünki həmin hissə nisbətən yumşaq olduqda həmin kələmi qızqırmağa qoymaq məqsədə uyğun hesab edilmir. Mütləq şəkildə 10-15 gün sonra həmin konteyner açılmalı. Çünki qızqırma prosesi baş verir və içərisində köpüklər əmələ gəlir üzərində konteynerin. O köpükləri mütləq şəkildə yığmaq lazımdır ki, həm dadında, qoxunda, həm də saxlanma şəraitində daha yaxşı olsun. Nisbətən xırda doğranmış kələm hissəcikləri isə bu proses 3-4 saat ərzində baş verir. Artıq köpüklənmə və kələm öz təbii şirəsini, suyunu buraxır və bu zaman ərzində 10-15 saat müddətində həmin o köpüklər mütləq şəkildə yığılmalıdır. Konservləşdirmədə nəzərdə tutulan meyvə və tərəvəzlər diqqətlə seçilərək axar su altında fırça vasitəsi ilə yaxşıca yuyulmalıdır. Əks halda yuyulmamış məhsulda botulizm törədiciləri qala bilər.
xiyar turşusu da onun üzeri bilirsiniz girintili çıxıntılı olur. Onu uzun müddətli yarım saat 40 dəqiqə müddətində suda saxlamaq lazımdır. O suda saxlayıb yoduqdan sonra mütləq şəkildə xiyar meyvəsinin hər iki tərəfi kəsilməlidir. Kəsiləndən sonra yenidən bir 30 dəqiqə müddətində suda saxlanır ki və saxlayandan sonra həmin o görünür ki suyun üzerinde köpüklər baş verir. Bu da nəyə əsasəndir? Onun tərkibində olan xüsusi qızqırma fermentləri kənarlaşır və bu daha sağlam belə deyə turşuya marinada qoyulmasına şərait yaradır. Ev şəraitində meyvə və tərəvəzlərin yığılacağı bankalar əvvəlcədən yuyulub 10 dəqiqə müddətində qaynadılmalıdır. Bunun üçün istiliyə və təzyiqə davamlı şüşə qablardan istifadə edilməlidir. Yalnız ev şəraitində hazırlanan konservlər deyil, ticarət şəbəkələrində satılan sənaye konservlər də botulizm xəstəliyinə səbəb ola bilər.